Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Fazil əmim zəng etdi. İlk sözü bu oldu ki, məni vurublar, tez gəl, evə daxil ola bilərlər. Mən özümü çatdıranda artıq cinayətkarlar qaçmışdı. Oxu24.com xəbər verir ki, bunu Günəşin infoya açıqlamasında suyu qəsdə məruz qalan deputat Fazil Mustafa'nın qardaşı oğlu Toğrul Mustafayev deyib. O bildirib ki, qan itirməməsi üçün əmisinin ayağını və qolunu kəmərlə sıxıb. Allah şəfa versin, Allah kömək olsun.